Kozlarına. Bu kolhozdan bir söz çıkmayacak. Ne oldu Kerbela'yı? Yazıldın? Senin sadrin benim muzdurum idi. Mal qaramı otarardı. Elə sənin özün. Dəyirmanda dənimi üyüdərdin. Nədir yadından çıxdı? Kərbəlay. Vaxt vardı sənin qılıncının qəbzəsi də kəsildi. Keçdi o dövran. Atan mənim qapımın nökəri idi. Süfrəmin artığı ilə böyümüsən. Nə xoruzlanırsan. Nə tez qudurdun belə. Mən qalxozsuz da keçinərəm.